Əməkdar mədəniyyət işçisi, muğam ifaçısı Sərdar Əvəzoğlu vəfat edib. Yeniyavaz.com xəbər verir ki, bununla bağlı sosial şəbəkədə məlumat paylaşılıb. Bildirilib ki, Əvəzoğlu koronavirustan dünyasını dəyişib. Qeyd edək ki, Sərdar Əvəzoğlu 1959-cu ildə Bərdə rayonunun Qaradəmirçi kəndində anadan olub. Xalq musiqisinə olan marağı qeyri-adi istedadı sayəsində Sərdar Əvəzoğlu muğam sənətinin incəliklərinə yer alıb. Azərbaycan səhnəsində özünə məxsus yeri qazanıb.